Salam değerli izleyiciler, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Reylərdə Xankəndi Azərbaycandır yazın. Azərbaycanın ərazisində Rusiyanın Cənubi Osetiyadakı kimi bir addım atması mümkün deyil. Bu sözleri Yeni Sabah Azı açıqlamasında Milli Məclisin Xocalıdan olan deputatı Elman Məmmədov deyib. O separatçıların Xarici İşlər Naziri David Babayanın Cənubi Osetiyada Rusiyaya birləşmək üçün keçiriləcək olan referendumdan əvvəl buraya səfər etməsi habelə bir sıra müxalif və separatçı erməni mediasında qondarma artsaxın da Rusiyaya birləşdirilməsi yönündə addımların atılacağı ilə yazılan yazılara münasibət bildirib. Müsahibimizin sözlərinə görə Azərbaycan dövləti ilə Rusiya dövləti arasında bu il fevralın 22-sində imzalanan müttəfiqlik haqqındakı sənəddə qarşılıqlı olaraq bir-birinin ərazi bütövlüyünə hörmət və s. bu maddələrin hamısı öz əksini tapıb. Millət vəkili əmindir ki, Azərbaycan ərazisində 30 ildən artıq kök salmış separatçı cinayətkar qurum məhv edilməlidir. Orada kimlər varsa Azərbaycan qanunları qarşısında cavab verməlidirlər. Burada da iki variant nəzərdə tutulmalıdır. Ya bunlar Azərbaycan ərazisindən çıxıb getməlidirlər, ya da bunlar Azərbaycan hüquq mühafizə orqanları tərəfindən cinayət məsuliyyətinə cəlb olunacaqlar. Bir söz var, suda batan saman çöpündən də yaxşı. Bu müddət ərzində biz dəfələrlə bunun şahidi olmuşuq ki, bunlar Cənubi Osetiya, Abxaziya, Donbas, Denstriyanı və s. separatçı qurumlara səfərlər ediblər. Güya bunlar həmrəylik yaradılar, bərabərlik göstərirlər və s. Ancaq bu cinayətkarlığın həmrəylidir və onun bir-biri ilə olan əlaqəsidir. Mənə elə gəlir ki, bu cinayətkarların kökünü tamamilə kəsmək lazımdır və Azərbaycan bu barədə hərəkətə keçməlidir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.